Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Teros Adhan Gebreyesus koronavirustan korumak için insanları spirtli içkidən ve sigaretten imtina etmeye çağırır. Ümumdünya Səhiyyə Təşkilatının rehberi daha çok idmanla məşğul olmağı məsləhət görüb. Ümumiyyət sisteminizin düzgün işləməsinə kömək edən sağlam ve faydalı qidalar yiyin. Alkohol qəbulunu məhdudlaşdırın. Şəkərli içəcəklərdən çəkinin. Sigaret çəkməyin. Sigaretə aludə olsanız, yoluxacağınız ciddi xəstəliyin inkişaf riskini artıra bilərsiniz. Baş direktor əlavə edib ki, fiziki fəaliyyət gündə ən azı 30 dəqiqə vaxt ayırmaq lazımdır. Stat, evdə işləyirsiniz. Uzun müddət eyni vəziyyətdə oturmamağa diqqət edin. Qalxın və hər 30 dəqiqədə 3 dəqiqəlik fasilə verin. Statın sonu.